Quran kəndə Allah'ın Peygamber deyirik. Deyir Rəbbim anlasın. Onun bir dədənlərdən kim gəlmiyorlar Allah'tan keyiflan çıxan. Kim deyir? İblis? Allah, yox, Allah'ın Peygamber deyir ki, deyir Rəbbim anlasın. Ola, hatta İblis deyir ki, Rəbbinin izzətini anlasın. Hatta İblis an içəndə Allah Azza ve Celle şərik qoşmur. Deyir ki, sənə izzət və anlasın. Olar, əlbəttə. İhlasla.com saytı tərəfindən təqdim olundu.